Yaxın münasibətdə olduğu qadını boğaraq öldürdü. Maşınlı, pulunlu, quzulu, onlar nə vaxtı orada, mənim nədə orada tamah məqsədi ilə. Tamah məqsədi ilə qəstən adam öldürməkdə ittiham olunan Səbuhi Hüseynovun cinayət işi. Bir dənə dinə şalamın məşdağlı bazı görüntü tapdı. Deyəydim, mənə ki, başqasını yatırmışam. Sən onu saxlayam, oğlan olsaydı. Şikəs deyəydim, bir dənə şıram boya aqını ömrü boyu mənəliz etək. Ceyhun Həmidovun təqdimatında, Kriminalda, cümə axşamı, gecə yarısında.